Hürmetli talebeler, demeli bu iki Muharrem mövzusu reumatik hastalıklara həsr Önceden deyim ki, bu mövzunun ümumi hissəyle sıx əlaqəsi var. Yəni, ümumi hissədən müəyyən məsələlər var. Kısa konkret yadınıza salın ki, bugünkü mövzunun sıx əlaqəsi var. Yəni, əgər yadınızdadırsa biz ümumi hissədə sizlə mezenximal züval distrofiyasını keçmişdik və orada qeyd eləmişdik ki, mukoçişmə, fibrinoid dəyişikliklər. Bugünkü mövzumuzda bu təkrarlanır. Eyni zamanda biz sizlə ümumi hissədən iltihab keçmişdik. Proliferativ iltihablar, arainterstisial iltihab, qranlomatoz iltihablar, hətta qranlomalar necə əmələ gəlir, bu haqda məlumat vermişdik sizə. Eyni zamanda biz sizdən ümumi hissədə immun sistem patologiyalarından yüksək həssaslıq reaksiyalarını keçmişdik. Əgər yadınızdadırsa test tipli, ləng tipli yüksək həssaslıq reaksiyaları, eyni zamanda yenə elə həmin mövzuda biz sizdən autoimmun xəstəlikləri keçmişdik. Əgər yadınızdadırsa ikinci qrup autoimmun xəstəlikləri zat verəndə deyirdik ki, immunoloji homeostaz pozulur. İmmun sistem antigenin özününkünü yad olmasını aşkar eləyə bilmir. Bir de ikinci bir istiqamət çarpaz immun reaksiya inkişaf eləyir. İndi onları biz burada təkrar-təkrar edəcəyik. Reumatik xəstəliklərə birləşdirici toxumanın sistem xəstəlikləri deyirlər. Birləşdirici toxumanın difuz xəstəlikləri, kollagenozlar, yəni müxtəlif terminlərlə ifadə eləyirlər. Bu xəstəliklərin əsasında nə durur? Bu xəstəliklərin əsasında durur immunoloji homeostazın pozulması, bununla əlaqəli şəkildə ləng tip və sürətli və ləng tip yüksək həssaslıq reaksiyası ilə əlaqədar orqanizmdə olan əksər birləşdirici toxuma elementlərinin zədələnməsi. Yine burada alimlerin adıyla müxtəlif xəstəliklər var. Hətta onunla bağlı sizde test sualları da olur. Sokoliskobuyo xəstəliyi, Lehman-Sachs xəstəliyi, Ehterev xəstəliyi, sonra Kussmaul-Meyer xəstəlikləri. Eyni zamanda burada Amerikan alimi var. Klemperer onun adı çəkilir ki, bu revmatizm və kırmızı qol deşənin öyrənilməsi həm də onun adı ilə bağlıdır. Reumatik xəstəlikləri biz əgər təsnif eləsək, buraya 6 xəstəliyə aiddir, 2 də sindroma aiddir. Xəstəliklər reumatizmdir, sistemli qırmızı qol deşənəyidir, reumatoid artritdir, düyünlü periartritdir, sklerodermiyadır, dermatomiyazistdir. 6 xəstəlikdir və 2 buraya nə aiddir? Sindroma aiddir. Sindromlara aiddir. Bexterev xəstəliyi dediyimiz ankilozlaşdırıcı spondilit, bir də Sjögren'in buruş sindromu dediğimiz. İndi burada bütün reumatik hastalıkların hamısı için karakter olan bir sıra alametleri sizden bir yerde sallayalım. Bunlara neler aittir? Birinci yerde durur, bayağı adını çektiğimiz birleştirici toplumanın dezorganizasyası dediğimiz prosesler. Hansı ki, ümumi hissede de bunları keçmiştir sizden. Reumatik hastalıklarda dezorganizasyası 4 mərhələdən keçir. Birinci mərhələdə olur mukoçişmə mərhələsi. Bu birləşdirici toxumanın hidratasiyasıdır. Orada turş glükoz aminoglikanlar toplanır. Lifli strukturlar şekilləşirlər, amma proses geriyə dönəndir. Yəni bu etapda aşkar eləyib adekvat müalicə aparırlarsa proses geriyə dönəndir. Davam eləyəndə keçir fibrinoid dəyişiklikləri. Fibrinoid dəyişikliklər burada iki prosesdən ibarətdir. Fibrinoid şişmə və nekrozdan ibarətdir. Bununla da bağlı sizə test sualları olabilir. Üçüncü etapdan həmin fibrinoid nekroz sahəsi ətrafında hüceyrə iltihabı reaksiyası inkişaf eləyir və bu əksər hallarda bu proses qranlomatoz xarakterli olur. Dördüncü mərhələ isə sklerotik mərhələdən ibarətdir. Yəni bütün reumatik xəstəliklər üçün xarakter birləşdirici toxuma dezorqanizasiyasının 4 mərhələsidir. Əksər reumatik xəstəliklərdə birləşdirici toxumada təbii ki, qranlomatoz iltihablar inkişaf eləyir. Eyni zamanda arainterstisial iltihab da olur. Bu xəstəliklər xroniki dalğavari gedişə malikdirlər. Bayaq dedi, reumatik xəstəliklər zamanı immunoloji homeostaz pozulur,
immün sistem antigenin özünü kifayet olmasını aşkar eləyə bilmir. Burada da həm sürətli tip, həm də lənk tip yüksək əsaslıq reaksiyaları ortaya çıxarır. Şərtlərdən biri bu xəstəliklər zamanı orqanizmdə infeksiya ocağının olmasıdır. Misal üçün, reumatizm zamanı xroniki tonzilitin olması, sistem qırmızı qurd eşənəyində virus infeksiyalarının olması xarakter əlamətlərdir. Digər bir xarakter əlamət bu xəstəliklərin hamısında damarlarda iltihab prosesinin olması, yəni vaskulitlərin olmasıdır. Təbii ki, düyünlü periartrit dediyimizdə bu daha qabarı şəkildə özünü görsə verir. Sinoviyal patologiyaların olması hamısı üçün xarakterlidir. Təbii ki, reumatoid artritdə bu daha qabarı şəkildə özünü görsə verir. Bir də hamısı üçün xarakter xüsusiyyət təbii ki, visceral patologiyalardır. Əgər biz sistem xəstəlik deyiriksə, burada eyni zamanda daxili üzvlərin də bu və ya digər dərəcədə zədələnməsi baş verir. Ona görə də bu xəstəliklərə hamısına bir yerdə nə deyirlər? Poliorqan xəstəliyi deyirlər. Patogenezinə görə bu xəstəliklər oxşar bənzər olsalar da etioloji xüsusiyyətlərinə görə bunlar bir-birindən fərqlənirlər. İndi bugünkü günümüz üçün deyirik, belə bir fikir var ki, hələlik etiologiyası bəlli olan yeganə bir reumatik xəstəlik var. Bu da reumatizmdir. Yəni A qrupundan olan beta-hemolitik streptokokun olması. Digər adı çəkilən viruslar, deyək ki, mikoplazmalar və digər infeksiyalar, bunlar hamısı nədir? Deyilənə görə ehtimallardır. Bunlar içərisində təbii ki, ən çox rast gəlinən xəstəlik reumatizm xəstəliyidir. Reumatizm xəstəliyi bu aktivdə alimin adını buna Sokolsku buyo xəstəliyi də deyirlər. Əsasən uşaq və cavan yaşlar arasında daha çox rast gəlinir. 5-12 yaşlar arasında bu xəstəlik fəsli xarakteri daşıyır. Yaz və payız aylarında. Buna reumatik hücum da deyirlər. Yaz ayları başlayır. Birləşdirici travma dezorqanizasiyası 3-4 həftə müddətində başa çatır. Ondan sonraki etapda əgər xəstə adekvat müalicə almırsa, bu proses payız aylarında yenidən təkrarlanır. Klinikada kəskin reumatik qızdırma deyirlər buna və bunun da əsas böyük diagnostik meyarları var. Klinikadakı meyarların deyirəm sizə. Birincisi kardit, yəni ürəkdə olan iltihab prosesidir. İkincisi həlqəvi eritemadır. Bizim nodos formada deyirik. Üçüncüsü poliartritik formadır. Dördüncü forma isə xarəyə deyirlər. Klinikadakı deməli, böyük diagnostik meyarları bunlardır. Xəstəliyin törədicisi A qrupunda olan beta-hemolitik streptokoklardır. Xəstəliyin patogenezi, bayaq dediyimiz immunoloji homeostazla baş verən dəyişikliklə əlaqədardır. Təbii ki, burada infeksiya ocağının olması vacibdir, bayaq demişdik. Çox ehtimal ki, bu infeksiya ocağı olduğu müddətdə immunoloji homeostazda dəyişiklik baş verir. İmmun sistem bayaq dediyimiz kimi antigenin özünlük və yadılmasını aşkar eləyə bilmir. Və biz bilirik ki, beta-hematik streptokokun antigen quruluşu bizim ürəkdir, damardır, oynaq toxmaları, birləşici toxmalarının zülali quruluşlarına oxşar bənzər olduğundan streptokok əleyhinə əmələ gələn antigenlər çarpaz immun reaksiya ilə gedir, bizim ürəyimizi oynaq və damarlarımızı zədələyir. Dediyimiz kimi buna nə deyirik biz? Çarpaz immun reaksiyası. Eyni zamanda bu hemolitik streptokoklar tərəfindən müəyyən fermentlər sintez olunur. Streptokinaza, streptolizin, proteinaza və digər fermentlər. Hətta laboratoriyada bu streptolizin əleyhinə əmələ gələn antitirləri təyin eləmək olur. Ona biz antistreptolizin deyirik. Bəlkə müayinələr verən, reumatik problem verənlər bunlarla rastlaşır. Yəni ASO deyirlər buna, antistreptolizin, C-reaktiv zülal, bunlar reumatizmin ilkin müayinəsində aparılan laborator göstəricilərdir. Eyni zamanda reumatoid faktorda təyin eləmək məsləhət görülür. Yəni ilkin olaraq antistreptolizin, C-reaktiv zülal, bir də ki, reumatoid faktorunun aşkar olunması əhəmiyyət kəsb edir. Burada eyni zamanda zülallar antigenli xüsusiyyətini dəyişirlər və onlara qarşı antitirlər əmələ gəlir. Bunlar immun komplekslərdən əmələ gəlir. Təbii ki, bu immun komplekslər də birləşik toxumanın zədələnməsini daha da dərinləşdirir və dezorqanizasiya prosesi daha da dərinləşir.
morfojenezi var. Bayak dediğimizle demek olar ki eynilik təşkil edilir. Mukul düşmədir, fibromat dəyişikliklərdir, iltihab hüceyri reaksiyası və skleroz dediğimiz. Mukul düşmə birləşdirici toxumanın biz bildik ki, səthi və geriyə dönə bilən dezorganizasiyasıdır. Burada damar keçicinin artması, plazma rakiya, ödem, əsas maddədə tuş glikozanın, glikanların toplanması dedik, bu geriyə dönən prosesdir. Davam edəndə mukoid düşmə fibrinoid düşməyə keçir. Mukoidin fibrinoidə keçişini göstərsə isə təbii ki, lifli strukturlarda baş verən nədir? Destruksiya. Bayaq dedik ki, fibrinoid düşmə burada fibrinoid nekrozla nəticələnir. Üçüncü etapda iltihabı hüceyrə reaksiyası baş verir. Burada nə baş verir? Deməli, nekroz sahəsinin ətrafında ayrı-ayrı formal elementlər toplanırlar və burada reumatizmin xarakteri bir qranuloma formalaşır. Biz ona nə deyirik? Aşov talalı qranuloması deyirik. Hansı ki, bu qranuloma gedişatında 3 etap keçir. Birinci etapda nekroz sahəsi ətrafında aktiv makrofaglar olurlar. Hiperkrom nüvəli aktiv makrofaglar olursa, biz buna aktiv qranuloma deyirik, litik, eyni zamanda çiçəklənən qranuloma deyirik. Sonraki etapda immun sistem zəiflədiyindən makrofagların aktivliyi zəifləyir, əksinə nekroz sahəsi ətrafında fibroblastların miqdarı artır. Ona biz pasiv qranuloma deyirik, eyni zamanda solunlaşan qranuloma deyirik. Ən nəhayət üçüncü etapda həmin o fibroblastlar dediyimiz kollagen liflər sintez edərək həmin o qranuloma sahəsinin çapqılaşması ilə nəticələnir. Çapqılaşdıqda isə təbii ki, o ürəkdə ciddi iz qoyur. İrəliyən dərəcələrdə dəyişir. Dördüncü mərhələ isə təbii ki, sklerotik mərhələdir. Bu Aşov talalar qranulması tarixdən bəllidir. İki dəfə olaraq 1904-cü ildə Aşov, 21-ci ildə isə talalar ona ətraflı öyrənilibdir. Hər iki alimin adına adlandırılır. Birləşdirici toxumanı dezorqanizasiyası bayaq dedik. 3-4 həftə müddətində davam edir. Qutalım yaz ayları başlayır. Dezorqanizasiya başa çatır. Nə ilə? Skleroz mərhələsi. Reumatizmin klinik morfoloji formaları var. Deməli, kardiovaskulyar var, polarizitiv forması var, nodos forması var, bir də serebral forması dediyimiz var. Təbii ki, ən ciddi zərlənməyə məruz qalan reumatizmdə ürək və damarlar. Yəni, reumatizmin ən çox sevdiyi yer, təbii ki, nədir? Ürəkdir. Ürəyin də ayrı-ayrı təbəqələri iltihablaşır. Reumatik endokardit var, reumatik miokardit var, reumatik perikardit. Vaxtımız qısadır. Əgər endokardla miokard birlikdə iltihablaşırsa, bu reumatik karditdir. Ürəyin hər çıxışası təbəqəsi iltihablaşırsa, bu reumatik nədir? Pankardit dediyimizdir. Reumatik endokarditlə əlaqədar ürəyin əsas nə olur? Endokard təbəqəsi eyni zamanda qapaqları zədələnməyə məruz qalır. Bunları da lokalizasiyasına görə üç yerə bölmüş. Qapaq endokarditləri var, divar önü parital endokarditlər var, bir də xordal endokarditlər dediyimiz var. Qapaq endokarditlərində isə zədələnmənin ayrı-ayrı mərhələləri var. Diffuz endokardit və ya da valvulit var, kəskin zilli endokardit var, fibroblastik və də qayıtən zilli. Diffuz endokardit və ya da valvulit dediyimiz olanda baş verir qapaqda zəif seroz iltihab proses gedir. Bunu elə mukoid düşmə adlandıra bilərik. Bu proses geriyə dönəndir. Burada zəif iltihab prosesi olsa da orada endofilat saxlanılır. İkinci etapda isə kəskin zilli endokardit dediyimizdə endotel qatı zədələnir və orada tromb kütlələrinin eyni yer formalaşır. Bak, burada gördüyü şəkildə, bak, bunlar hamısı tromblardır. İmtihan suallarınızı düşür, sual eləyirlər sizdə. Rənginə görə də burada hansı tromb olur, yadda saxlayın ki, burada trombun rəngi ağ rəngdə olur, ağ tromblardır. Bu isə onun nədir? Mikroskopiyasıdır. Bak, bu açıq rəngdə, çəhrə rəngdə görürlər tromb kütlələridir. Burada endotel zədələnibdir. Sərt təbəqələrdə nekroz sahələri var. Onun alt təbəqədə isə iltihab infiltratları var və burada da solunanlı nə var? Damarlar var. Biz buna nəyə həmin bu tromb kütlələri nəyə bənzədirik? Zilə bənzədirik və adlandırırıq bunu necə adlandırırıq? Kəskin zili endokardit. Bunun ardından proses davam edirsə, keçir oluna
Qaydan zihniyyəndə. Ədəl olur fibroplastik kəsin zihniyyətdən sonra ağızılıq növdü nəzərindən. Burada görürüz, 3 etap gedir. Birləşdirici doğma dezorqanizasiyası 3-4 həftədə olur tifuz, kəskin zihirli və fibroplastiklə proses başlaşır. Bax, dedi, əgər xəstə adekvat müalicə almırsa, yaz aylarında bu proses getmişdi, payızda bu yenidən təkrarlanır və qapaqlar yenidən zədələnir. Yeni tromboflərə əmələ gəlirsə, biz ona nə deyirik? Biz ona deyirik, qaydan zihirli endokardit. Bax, burada gördüyünüz qaydan zihirli endokardit. İndi imtihan suallarınızı da olabilir. Kəskin zihirli endokarditdən fərqli olaraq, qaydan zihirli endokarditlər zamanı artıq sklerozlaşmış qapaqlarda yeni zədələnmə və yeni tromboflərin əmələ gəlməsi ilə özünü bir uzaq edir. Yəni, qapaqda gedən bu proses, təkrarlanan proses təbii ki, qapaqların zədələnməsi ilə nəticələnir. Daha çox 75% hallarda, mitral qapaqlarda, deyilənə görə 20-25% artol qapaqlarda olur. Təbii ki, mitral qapaqların zədələnməsi qapaq çatışmazlığı ilə özünü bir uzaq verir. Və klinikada bu təbii ki, qazanmış ürək qüsuru ilə özünü bürüzə verir. Qazanmış ürək qüsurlarının içərisində təbii ki, ilk yerdə durur nə? Reumatik qapaq endokarditləri birinci yerdə durur. Reumatizmə əlaqədar eyni zamanda miokard da zədələnməyə məruz qalır. Burada da iltihabın xarakterinə görə bunları üç yerə bölürüz. Uzaqlı proliferativ qanlamatoz miokarditlərdir, uzaqlı eksudativ intersisialdır. Bir də difuz eksudativ intersisyon miyokarditləridir. Və burada tipik gördüyünüz bu tipik qranlomadır. Reumatik qranlomadır, mərkəzində nekroz sahəsi var, ətrafında ayrı-ayrı hüceyrə elementlərdən ibarət olan qranlomatoz xarakterli nədir? Miyokarditdir. Ətraf kardiyomiyasilərdə müəyyən dərəcədə zədələnməyə məruz qalıblar, həm sitoplazmalar homogenləşiblər, eyni zamanda fragmentasiya və digər elementlər burada müşahidə olunur. Bu proses bayaqlar dedikdə çiçəklənən, solunlaşan və çapıqlaşan olduqca təhlükəlidir. Təsəvvür eləyək ki, burada qranlonma olubdur və bu çapıqlaşıbdır. Çapıqlaşmış sahədən də əgər sinir elementləri keçirsə, bu sinir elementləri zədələnməyə məruz qala bilər. Təbii ki, elektrik disfunksiya dediyimiz qalıqda ölümlə nəticələnir. Reumatik, deməli, miyokarditlərdən biri də uzaqlı eksudativ xarakterlidir. Burada stromada uzaqlı eksudativdə stromada zəif iltihab hüceyrə reaksiyası olur. Kardiyomiyasilərin özündə zəif zulal təhtə ola bilsin pitz trafiyası əlamətləri olur. Klinikada uzaqlı eksudativ intersisyon miyokardit bəzi hallarda latent şəkildə gedə bilir. Amma difuz eksudativ intersisyon miyokardit dediyimiz bu ciddi bir patologiya kimi qəbul olunur. Uşaq gənc yaşlarında. Deməli, həm intersisyal sahədə difuz iltihabi reaksiya olur, eyni zamanda kardiyomiyasilə ciddi zədələnməyə məruz qalırlar. Hətta orada kardiyomiyasilərin zədələnməsi, nekrotik dəyişikliklər də ola bilər və ürək konstitusiyası yumuşalıb dilatasiya məruz qala bilər. Hətta gənc yaşlarda bu proses ürəyin dekompensasiyası nəticəsində nəyə nəticələnə bilər? Təbii ki, ölümə nəticələnə bilər. İndi bu proses əgər müalicə almırsa, bu eksudativ intersisyon miyokarditləri deyirəm, onların yerində təbii ki, nə inkişaf edir? Skleroz inkişaf edir. Biz indi mikroskopda əksər hallarda baxanda bunun əksərini biz nə ilə əlaqələndiririk? Ürəyin, şemi xəstəliyi. Nəyə görə? Əgər nəzərə alsaq ki, reumat xəstəliyi geniş əlibdir və onunla əlaqədar kardiyomiyasilərdə arası sahibdir. Difuz xırbocaqlı kardiyoskleroz o demək deyil ki, bunlar hansı ürəyin şeymi xəstəliyinin əlamətidir. Çox ehtimal ki, onların bir qismi nə ilə əlaqədardır? Reumatizmin ürək forması konkret miyokarditlə əlaqəli şəkildə olan nədir? Difuz xırbocaqlı kardiyoskleroz. Ürəyin eyni zamanda perikard qışası iltihabı məruz qalır. Epikard, perikard, bilirik, perikardit. Bu iltihabın xarakterinə görə steroz xarakterli də ola bilər, steroz fibrinoz, eyni zamanda fibrinoz xarakterli perikarditlə özünü şəkildə bir üzə verə bilər. Steroz eksudativ geriyə dönə bilən prosesdir. Çox nadir hallarda rast gəlinir. Əksər hallarda steroz eksudativ tərkibində fibrin telləri görmək olur, steroz fibrinoz. Bu proses davam edəndə isə bu fibrinoz perikarditlə nəticələnir. Əgər yadınızda isə biz ona nə deyirdik?
grup perikardit deyildik. Grup perikardit. Ve o perikardin üzerinde məxməri rəngdə görürsünüz burada. Fibrin tellərini görmək olur. Bənzətmək üçün buna biz nə deyirik? Tüklü ürək, korbillozun dediyimiz. Tabii ki bu da adgezi perikardite yatırıp çıkarabilir ve bunların da restriktif, konstruktif perikarditler var. Hansı ki bunlar da bazılarda ürək faaliyetinin ciddi pozunluklarına yatırıp çıkar. Yani konstruktif perikardit olan da hasta arkası durumlarında hatta ürək diastolu zamanı genişlenmeye bilmir. Hatta ürək faaliyeti dayanabilir. Yani fibrinoz perikardit dediğimiz hatta bir pik sendromu. Onların da yatırıp çıkarabilir. Yani venoz durgunluklarla kadar karaciğerden muskat, karaciğer vesaire diğer alametlerle özünü düzelir. Reumatizmle alakadar damarlar da zedelenmeye maruz kalır. Tabii ki yani burada muhtelif kalibirli damarlar, arteriyolarda, kapilerlarda, arteriyolarda. Burada damarlarda endoteli hücrelerin ve adventisel hücrelerin proliferasyonu olur. Kapilerlarda hücrevari strukturlar amele gelir. Arterial damarların devamlı hırda tromboflarında amele gelir. Bu olur reumatizm kardiyovasküler forması. İkinci forması reumatizmin poliartritik formasıdır. Burada daha çok iri oynaklar zedelenmeye maruz kalır. Diz, dirsek, milbirer oynaklar daha çok zedelenir. Ümumiyete reumatizmi götüren de 10-15 faizi poliartritik formanın payına düşür. Ve burada iltihabın karakteri steroz fibrinoz karakteri olsa da oynak kırdağı zedelenmir. Ona göre de bu proses elilikle neticelenmir. Şimdi onun reumatoid artritin oynak formasını biz mübahis edeceğiz. Bir reumatizmin nodoz forması da var. Bayaklar dedi klinikada ona ne derler? Helga eritema derler. Oynak etrafı veterlerin gelişi boyunca birleşici tokmalarda büyük aponevrozlarda iri düğümler emele gelir. Burada implant sorularınızda var. İltihabın karakteri, proliferatif granulomatoz karakterlidir. Bu nodoz düğün etrafında ise burada dəri elementleri, birleşici toxum elementleri, hem birleşici toxum elementleri, aynı zamanda dəri elementleri şişkinleşir, kızarır ve onu da adlandırırlar nodoz eritema kimi karakterize edilir. Üçüncü, sonuncu bir forması, dördüncü forması reumatizmin serebral formasıdır. Buna kisik xareye baktı, sidineyim xareyesi deyirlər. Yani tarixdən bəllidir de, qədimdə 16. əsrdə böyük vit arası varmış. Bu sidineyim səhfən, bunu ona bənzədi, səhfən. Deyir bu böyükdür, bunu isə kisik xareye kimi. Yani xareye sözünün mənasına bir oynamaq, rəqs eləmək. Yani belə xəstəni müşahidə edib, baxıb ki, onun bədəninin əl ətrafları vesaire iskelet əzəlləri, mimik əzəlləri qeyri-iradi dartılır. Bədən istəyir titrəməsi var. Bunu deyib ki, adlandırır kiçik xarə. O vaxtında ədəbiyyatda istifadə olunur. Əsas morfoloji əlamətləri hansılardır? Bunları bilmək lazımdır. Beyin damarlarında reumatik vaskulit və hipoksiya, neyronlarda distrofik nekrotik dəyişikliklər, nekrozlaşmış neyronların ətrafında qliyocitlərin reaktiv proliferasiyası. Bax, bu üçü sizə lazımdır test sorularında. Ən çox zədələnməyə məruz qalır qabıqaltı nüvələr, beyin qabığının dənələr qatı, eyni zamanda beyinciyin moleküler qatı bu prosesə daha çox məruz qalır. İndi kitablarınızda da var ki, bunun üç forması var. Kiçik xariyyə forması var, hiperpiretik, piretik, bir de komatoz forması var. İndi deyilənə görə tibbi praktikada geniş spektrli antibiyotiklerin istifadəsi ve hormonal preparatlarla müalicə aparıldığında hiperpiretik komatoz formu demək olar müşahidə olunmur. Ancaq kiçik xarə formasında serebral forma özünü büruzə verir. İndi bir rezüme şəkildə deyirik. Bəzən sual oluna bilərdi ki, revmatizmdən ölmə səbəb nə ola bilər? Nələ gəlir bu maraqlı? Təbii ki, birinci yerdə qapaq qüsuru ilə əlaqədə ürəyin dekompensasiyası ola bilər. İkincisi, tromboemboliya ola bilər. Yəni kəskin və qaydın zilliyi endokarditlər zaman tromboflar qopub gedib həyat vacib mərkəzləri baş beyin arteriyasına vəsait olub ölmə səbəb ola bilər. Bağları dedik, həm qranulomatoz xarakterli iltihabı prosesi ilə əlaqədardır. Eyni zamanda diffuz eksudativ miokarditlə əlaqədardır da revmatizmlə əlaqəli şəkildə nə ola bilər? Ölüm hadisəsi baş verə bilər.
İkinci xəstəlik dedik nədir? Sistem qırmızı qurd eşənəyi xəstəliyidir. Buna alimin adı ilə bakteriyli Mastaks xəstəliyi də deyirlər. Eyni zamanda buna nə deyirlər? Lupus erythematodes deyirlər. Yəni eritemiyə bənzər lupus. İkinci qrup təbii ki, atoma xəstəlikdir. Bunlar təkrardır. Əksər hallarda cavan yaşlı qadınlarda rast gəlinir. 18-25 yaş arasında. Bunun etiyologiyası dəqiq bəlli deyil, amma mülahizələr var. Mülahizələrə görə birinci yerdə ilkin olaraq bayaqları dedik. Digər infeksiyon, digər reumat xəstəlikləri kimi burada da infeksiya ocağının olması şərtlərdən biridir. Ehtimal edirlər ki, burada viruslar iştirak edirlər. Hətta bu viruslara qarşı həmin xəstələrin qanında antitellər aşkar olurlar. Və buradakı göstərilən bu şəkildə elektron mikroskopiyada qırmızı qurd eşənəyi xəstəliyinin böyrəyindən götürülən biopsiya materialıdır. Bu biopsiya materialının elektron mikroskopiyası zamanı orada endotel hüceyrələrində virusa bənzər hissəciklərin görünməsidir. Bəlkə də virus heç elektron mikroskopi görməmişdir, amma burada gördük. Digərisi isə genetik amillərdir. Təbii ki, bu da ən çox kimlərdə olur? Qadınlarda dedik, anadan X kromosomla əlaqəli şəkildə qızılıb durulur, çox maraqlıdır, əkiz bacılar arasında rast gəlinir. Bu resesiv genin də sonradan dominant hala keçməsi baş verir. Resesiv də dominant hala keçməsində müəyyən hormonal balansda baş verən dəyişikliklər, orqanizm kritik vəziyyətlər, yəni cinsi yetişkənliyi hamiləlik dönəmində bu resesiv gen sonradan dominant hala keçə bilər. Eyni patogenezdir, çarpaz immün reaksiyadır. Əmələ gələn antitellər gedib 30-a yaxın ayrı-ayrı hüceyrələri, xüsusilə onların nüvələrinə də olan DNT-yə qarşı təsir edirlər, onları zədələyirlər, onları biz antinüklərinə deyirik, antitellər deyirik. İndi bu qırmızı qırmızı çiçənəyə zamanı 5 qrup morfoloji dəyişikliklər olur. Birinci qrup dəyişikliklər eyni ilə digərlərində olduğu kimidir, birləşdirici doğmanın dezorganizasiyasıdır, amma burada bir şey yadda saxlayın. Fərqli bir xüsusiyyət var. Digər reumatik xəstəliklərdən fərqli olaraq qırmızı qurd eşənəyi zamanı fibrinoz nekroz kütlələri içərisində çoxlu miqdarda solğun boyuna nüvə qırıntıları və xromatin simlikləri görülür. Bu fərqli xüsusiyyət. İkinci qrup dəyişikliklər yarım kəsimli tağ prosesdən ibarətdir. Yəni burada həm damarlarda vaskulit olur, eyni zamanda arenkristal iltihab olur. Üçüncü qrup birinci iki qrup dəyişiklərinin nəticəsi kimi sklerotik dəyişikliklərdən ibarətdir. Ayrı-ayrı üst toxumaları qidalandıran damarlar da olur. Ən maraqlısı isə dalaqda mərkəzi arteri ya perarteriya sahibi olur. Təkrarlanan bu sklerotik dəyişikliklər orada xüsusi bir şəkil verir ona. Bu baş soğanı köndələn kəsəndə o orada olan təbəqələrə bənzəyir. Buna rusca lukovçunu skleroz, bizim bildiyik isə ona nə deyirlər? Soğanaklı skleroz deyir. Dördüncü qrup dəyişikliyi immun komponent toxuma dəyişiklikləridir. Təbii ki, limfot toxumalarının hiperplaziyası, blast transformasiyası əlamətləri. Ən əsas dəyişiklik isə 5-ci qrup dəyişiklikləri. 5-ci qrup dəyişiklikləri isə biz nəyə fikir edirik? 3 əsas göstəriciyə. Birincisi antinükleer antiteldir. İkincisi hematoksilin simcikləridir. Üçüncüsü isə nədir? Üçüncüsü isə qurd eşənəyi hüceyrələridir. Bayaqlar dediyi nüvəliyin əmələ gələn antitellər gedir nüvəli DNT-ni zədələyir. Biz ona nə deyirik? Antinükleer antitellər və hatta qurd eşənəyi faktoru deyirik. Bir. İkincisi o nüvəsi zədələnmiş hüceyrələri biz bu yanda hematoksilin onlar solğun boyanırlar. Onlara biz nə deyirik? Hematoksilin simcikləri deyirik. Üçüncü etapda isə nüvəsi zədələnmiş hüceyrələri və hatta nüvə qırıntıları, xromatin simcikləri makrofaqlar tərəfindən tutulur, amma immun sistemi zəiflədiyində onu faqositozu oradan bilmir. Makrofaq içərisində sadaladığımız kromatin, nüvə qırıntıları, nüvəsirlənmiş hüceyrəyə birlikdə nə deyilir? Burada eşənəyi hüceyrələri və yaxud da lupus hüceyrələr deyilir. Burada zədələnməyə məruz qalan ayrı-ayrı üst toxumalar var. Əlamətləri, deməli, dəridə kəpənək fiquru olur, böyrəklərdə lupus nefrit əlamətləri olur, tüklərin tökülməsi, alopeksiya, dırnaqların qırılması da olur, günəş şüalarına qarşı həssas olurlar, fotosensibilizasiya. Bəzən bunlarda siflisdə olan reaksiya vasitəsilə səhv müsbət olaraq ortaya çıxa bilir. Yüksək proteinuriya əlamətləri olur, 3.5 və
devam etdir, sutkalda olur. Bunlarda psikoz əlamətləri, qızılmalar, hemolitik anemiya əlamətləri, Raynaud sindromu dediyimiz, ətrafların soyunması, eyni zamanda serotikaların iltihabları dediyimiz plevrit və perikardit əlamətlərinə də rast gəlinir. Bunlar istəsində qabarıq, ən çox zərlənməyə məruz qalanlardır. Təbii ki, böyrəklərin zərlənməsidir. Biz buna böyrəklərdir, burada zərlənməsi həm qeyri xarakter ola bilər, membranoz xarakterdir. Eyni zamanda qurbeşəmək üçün xarakter olan lüks nefrit əlamətləri ilə özünü bürüzə verilir. Lüks nefritin əsas əlamətləri, bura baxarsın, baxın nədir? Hematoksinin çirimcikləri görmək olur orada, böyrək marçı kapilyarlarında burada, fibrinoid nekroz, kapilyarların mənfəzində hialin troblar, bir də orada immun komplekslər, bazal membranın qalınlaşmasına və orada məhdilə bənzər ilgəkləri sindromunun əmələ gəlməsinə səbəb. Dediyimiz dəyişiklər bax, burada baş verir. Marçı kapilyarların, bazal membranlarının qalınlaşır, bunları bənzətmək kimi nə deyirlər? Məhdilə bənzər ilgəkləri sindromu deyirlər. Təbii ki, böyrək ciddi zədələnməyə məruz qalır xəstələr. Anuriyadan tələb olunur. İmkan olub xəstə vəziyyətdən, erkənətdən maliyyə alırsa, təbii ki, həmin sahələr sklerozlaşır, kronik böyrək çalışmazlığına gətirir çıxar. Ötən mövzuda dedik, belə böyrək kəsəndə böyrək nə qədər necə görünür? Alabəzək görünür. Alabəzək böyrəyə rast gəlinir deyəndə, onlardan da bir əlamət nədir? Bir əlamət isə xanımlarda ya hər iki yana sayəsində kəpənək görünmə əmələ gəlməsi. Göz hər iki yana sayəsində qırmızı ləkədə var, burun qabarı ilə əlaqə edilir. Burada həm təsir rəh dəyişikliyi getməyib. Burada kapilyarlarda vaskulit var, eyni zamanda dərinin birləşdirici toxuma elementinin nə var? Dezorqanizasiyası var. Yəni bu prosesin gedişatı zamanı burada olan tər vəziləridir, tük vəziləridir, bunlar hamısı zərlənməyə məruz qalır, hətta epidermis qatının qalınlaşması da ola bilir. Qırmızı böyrəşənəyinə əlaqədar, əgər proses tək dərdə lokalizasiya olunursa, buna diskoid forma deyirlər. Bundan başqa, burada ürəkdə də zədlənmələr baş verə bilir. Bayaqlar dedi, perikarditdən başqa, ürəkdə də hər üç xəstədən birində proses ürəyin zədlənməsi şəklində, yəni endokardit, miokardit və perikardit şəklində özünü bürüzə verir. Bəzən isə kəskinləşmə dövrdə hətta aortal aypara qapaqların zərlənməsi baş verə bilir. Buna abakterial zili endokardit deyirlər. Bunu da yadına saxlayın, test sorularında ola bilər. Qırmızı böyrəşənəyi klinik yetişənə görə 3 ola bilər. Polivisceral tipdir, bu kəskin bəlk xəstəliyi yetişən malikdir. Monosimptom və yaxud monooligosimptom deyirlər. Kronik xoş xəstəliyi yetişən malikdir. Bir də onların bir aralıq tipi var. Digər bir xəstəlik isə nədir? Reumatoid artrit xəstəliyi dediyimizdir. Reumatoid artrit oynaqların sinav yalışalarının, oynaq qurbağının, birləşdirici toxumanın dezorqanizasiyası və destruksiyası, son nəticədə onların deformasiyası və angibozu, bəzən isə daxili üst toxumaların damarların zərlənməsi ilə müşahidə olunan kronik dalavarı gedişi nədir? Reumatik xəstəlikdir. Yəni bu reumatik xəstəliyində müəyyən əlamətlər var. Deməli, bu daha çox qadınlarda görünür, görürsünüz, qadınlarda, oynaqlarda ağır əlamətli yaş, orta ədəbiyyatlar 50-55 yaş götürülür. Oynaqlardakı əlamətlərin 6 həftədən çox müddətdə davam etməsidir. Xırda oynaqlarda çox sadə oynaqların zərlənməsidir. Səhər yuxudan oyananda oynaqlarda ağırlıq hissiyatının, güclü hissiyatının olmasıdır. Xəstə hərəkət etdikcə, o ağırlıq hissiyatı yetkili aradan qaldır. Bu da onu izah edirlər ki, xəstə hərəkət eləyəndə böyrəkdə fəaliyyətə düşür. Orada kortizol sintezi bu ağırları tədricən bir hissəsini aradan qaldıra bilir. Təbii ki, ən qiymətli diaqnostik meyarlarından biri retkin müayinəsi zamanı, burada retkinografiyada oynaq qırdamı zərlənməsi, buna erozif artrit də deyirlər, olmasıdır. Laborator klinik göstəriciləri isə təbii ki, birinci yerdə bu reumatoid faktordur. İkinci, antisiklik sitrolin peptid əleyhi antitildir. Bir də dediyimiz retkinografik müayinələr. Yəni, bunun patogenizi çox maraqlıdır. Ümumi sizə keçəndə də demişdik ki, gələcəkdə biz sizlə elə bir xəstəlik keçəcəyik ki, orada immun kompleks olacaq və immun kompleks hər ikisi nədən ibarət olacaq? Təbii ki, antitellərdən ibarət olacaq.
yazdığımız dedi. Anti-idratifik antitel dediğimiz. Bu immunoglobulin strukturunu ağır yüngül zincirden alalı. İzotipik, allotipik ve idratipik şekiller de tesnif edilir. Allotipik ile izotipik dediğimiz stabil değişmezdir. İdiotipik sitesi onun variabil sitesidir. Onun eleğine emre gelen antitellere biz ne deyirik? Antitipik antitel. Burada da antigen rolünde iştirak edilir immunoglobulin C dediğimiz. İmmunoglobulin C'nin aslında özü değil, onun variabil sitesidir, bir fragmentidir ve onun eleğine emre gelen immunoglobulinler birleşir, emre getirilir ne? Rematoid faktörü. Rematoid faktör hem limfa düğümlerinde, aynı zamanda sinovial fişalarda sintez olunur. Bağlar dediği rematizm oynak formasıyla bazen sual olabilir, rematoidlar oynak forması niye birbirine kesin farklanır? Onda cevabında deriz ki, rematoid artritte oynak boşluğu, yani sinovial fişa özü immunogenez organına çevrilerek rematoid faktör sintezi edilir. Yerli olarak orada bu o mediatorları aktifleştirir. O sitekinler bütün toxum elementlerinin en iyi parçaları dağılır. Rematoid faktör hazırda 20'ye yakın hastalıkta laboratuvar göstericide görünebilir. Son iller ve bu ikinci göstericide çok aktualdır. Rematoid artritin diagnostikasında əhəmiyyət kəsb edilmə antisiklik sitrolin peptid ASP əleyhi antitelin təyin olunması bu təsdiq edici əlamətlərdən biri kimi qəbul olunur. Rematoid artritdə əsas dəyişiklər həm oynaq ətraf toxumada gedir, eyni zamanda oynaq sinovial fişada baş verir. Oynaq ətrafı toxumalarda nə baş verir? Burada bu olan birləşdirici toxum elementlərində 4-5 həftə müddətində burada nə baş verir? Mukoid şişmə, fibrinoid dəyişiklər, fibrinoid nekroz, nekroz sahəsi ətrafında bakın fibrinoid nekrozdur, ətrafında hüceyrəli tab reaksiyaların toplanması və rematik rematoid artritdə məxsus olan granulomaların və düyünlərin əmələ gəlməsi. Bu mikroskopiyadır, geriyə qayıdıram. Bu isə rematik düyün və yaxud da nədir granulomalar görürsünüz. Oynaq ətrafında olan düyünlər var nədir? Rematoid artritdə oynaq ətrafında olan nədir? Granulomalar və yaxud da düyünlərdir. Bu həm də bədənin tərzidə məruz qalan sahələrində də görünə bilər. Ümumiyyətlə, rematoid artrit xırda oynaqlarda, simetrik oynaqlarda başlayır. Sonradan bəzən iri oynaqlara da keçirilir. Yəni burada da bu proses bəzən diz oynağında sarı nahiyəsində də rast gələ bilir. Bu proses sonunda çapıqlaşır, amma bəzən proses kəskinləşəndə yenidən təkrar agresivləşə bilir. Deməli, oynaq ətrafı əlamətlərdən biri də rematoid artritdə yadınızda qalsın. Baker kistasının əmələ gəlməz. Diz oynağının altında sərsi steroz maye ilə dolu olan, deməli, sinovial maye ilə dolu olan kist əmələ gəlir. Bunu alimin adı ilə Baker kistası deyilir. Baker kistası yadınızda qalsın, iki şəkildə olur. Oynaq boşluğu ilə əlaqəli olan və oynaq boşluğu ilə əlaqəsi olmayan. Ən təhlükəlisi oynaq boşluğu ilə əlaqəli şəkildə olandır. İkinci etapda dedik ki, burada zərlənməyə məruz qalan nədir? Oynaq kapsulası daxilində gedən prosesdir. Sinovial fişalarda və oynaq qarlarında gedən dəyişiklər. Bu dəyişiklər nədən ibarət olur? Təbii ki, bu sinovit dediyimiz iltihab prosesdən ibarət olur. Sinovitin də gedişatında 3 mərhələsi var. Birinci mərhələdə, mərhələ bir neçələrdən bir neçələrdir. Davam edir. O zaman oynaq boşluğunda orada çoxlu miqdarda eksudativ iltihab reaksiyası olur. İçərisində neytrofillər olmaq şərti ilə. Eyni zamanda çoxlu miqdarda nə olur? Rematoid faktorlar olur. Bəzən bu rematoid faktor dediyimizə həm də harada rast gəlmək olur? Təbii ki, neytrofillərin sitoplazmasında da rast gəlmir. O neytrofillərin sitoplazmasında olan o demək, rematoid faktoru biz immun fluoresens mikroskopiyasına baxanda orada onları biz buna nəyə bənzədirik? Üzüm salxımına bənzədirik və digər adı isə bu belə neytrofillərə isə biz nə deyirik? Rağasilər deyirik. Bu birinci etapda həm də orada olan xorlar destruksiya məruz qalırlar, sonrası onlar ərimirlər, sekvestr şəklində orada yığılıb qalırlar, bax bu gördüyünüz onlardır. Bunlara bənzətmək kimi nə deyirlər? Düyü cisimcikləri deyirlər. Düyü cisimcikləri şəklində bax, bənzətmək kimi belə olur. Bu sinovitin birinci mərhələsidir. İkinci mərhələdən etibarən proses daha da dərinləşir. Bu da hətta bir neçə illərlə davam edə bilən bir prosesdir. İkinci mərhələdə ən qabarıq klinik əlamət, morfoloji əlamət.
Epifiz sayesinden, bak buradan, sümün epifiz sayesinde granülasyon toxuma inkişaf edilir. Bak burada göz qara panusu yazılır. Bak buradan başlayır bu proses getirir ve qırıldaq toxumasının dərin qatlarına doğru inkişaf edilir. Dərin qatlarına doğru inkişaf edilir. Buna da bənzər bu panus sistemi ise adlandırırlar, necə adlandırırlar? Buna dilim parça deyirlər. Ya. Buradan proses daha da dərinləşib oynaq qırdağının zərlənməsinin nəticələnir. Baxın, burada oynaq qırdağının zərlənməsidir. Oynaq qırdağı zərləndikdə isə burada oynaq qırdağı nazikləşir, nekrozlaşır, destruksiya məruz qalır. Əl və ayaq pəncərləri nazikləşir, barmaqlar bir-birindən aralanır və yanlara doğru əyilir. Bunu isə necə adlandırırlar? Qaz pəncəsi deyirlər, su iti ətrafına bənzədirlər. Bəzən su sonasının boynuna bənzəyir. Bu sus bunası deyilən bir quş var, ona bənzədirlər. Belə boynuna. Mənə bənzətmələr çoxdur, amma qaz pəncəsi əlaməti sizin kitabda göstərildiyi kimidir. Bu ikinci etapda olan yerin dəyişikliklərdir. Üçüncü etapdan isə burada birləşdirici toxuma inkişafı baş verir və bununla əlaqədar fibroz sümük angilozları əmələ gəlir. Fibroz sümük angilozları isə nəticəsində isə oynaq tamamilə nəyir? Hərəkətsizləşir. Bu ayaqlar dedikdə bütün reumatik xəstəliklər üçün bir xüsusiyyət var. Bir xüsusiyyət də var. O da nədir? Demədiyisə bildirdik. Daxili üzvlərin zərlənməsidir. Daxili üzvlərin zərlənməsi bu nədir? Visceral patologiyalardır. Eyni ilə reumatoid artritdə də daxili üzvlər zərlənmə bilir. Damarlar zərlənməyə məruz qalır. Vaskulü şəkildə özünü bir üzə verir. Seroz kişələrin iltaplaşması olur. Poliserozitlər şəkildə özünü bir üzə verir. Bayaqlar dediyi sinavitlə əlaqədar, irinli iltihab prosesinin yetişatı ilə əlaqəli şəkildə. İkincili qazanılmış amiloidoz dediyimiz A amiloidoz ola bilər. Ürəkdə və az yerdə isə proliferativ nə ola bilər? Qranulomatoz iltihabları ola bilər. İndi təsnifatına gəlir. Eyni zamanda bu klinik morfoloji formalar kimi də dəyərləndirilir. Böyük yaş qruplarının şəxslərin reumatoid artrit haqqında bir neçə kəlmə dedik. İkinci qrupda da yuvenil və uşaqlarda rast gəlinən reumatoid artrit. Bu bir oynaqda ola bilər. Çox sayılı oynaqlarda olursa poliartritik və də sistem şəklində görünə bilir. Monoartritik bir orqanda olur. Ümumiyyətlə, uşaqlarda bu özünü necə bir özə verir? Uşaqlarda qızdırma olur, dərdə səpkilər olur, limfadenlərinin böyüməsi olur. Digər təbii ki, oynaq ağrıları, bir oynaq ağrılarla özünü bir üzə verir. Monoartritik elə təhlükəli deyil, amma yanaşı olaraq gözdə əgər irodosiklik olursa, bu ciddi, hətta körlüğa qədər gətirib çıxara bilir. Poliartritik formada isə bu çənədə olan oynaqlar zədələnirsə, belə uşaqların sifəti quş sifətinə bənzətmə, belə bir bənzətmə var. Sistem isə oynaqlarla yanaşı təbii ki, burada eyni zamanda daxili üzvlərin zərlənməsi doğru. Belə uşaqların qan nümunəsində reumatoid faktor da görmək olar. Bəzən hətta bunlarda antinükleer, antitel dediyimiz laboratuvar göstəricilərə rast gəlmək olur. Reumatoid artritin xüsusi formaları da var. Bunlara Still sindromudur, Wiesler-Fanconi sindromudur, Feld sindromudur və Reuter sindromu göstərməkdir. Vaxtımız qısadır. Bunların haqqında çox demək olmur. Məsələn, Reuter və yaxud da Reuter sindromu haqqında deyək ki, bəzən ağrılı həkimlər bunları öz xəstəsi hesab edir. Oftalmoloq deyir mənim xəstəmdir. Sonra da deyək ki, reumatoloq deyir mənimdir. Bilirsiniz ki, urologiya yanında bu dəriz dövrəyə yaxındır deyirlər mənim. Çünki xəstədə əsas üç əlamət olur. Uretrit əlaməti olur. Gözdə konyuktivit, oynaqda isə poliartrit. Xarici ədəbiyyatda ağız boşluğunda bir atrostomatitə əlavə eləməklə 5-7 deyir ki, bu mənim xəstəliyimdir. Təbii ki, burada ilkin növbədə nə eləmək lazımdır? Uretrit aradan qaldırmaq lazımdır. Laboratuvar göstəricinə törəlici müəyyən eləmək lazımdır. Mikrobiologiya keçmişdə bunlar çox halda xlamid mənşəli olur. Xlamid. Uretritə əgər müalicə etmişsinizsə, nə konyuktivit, nə də oynaqlarda olan artrit aradan qalır. Müalicə edə bilərsiniz. Növbəti fəsillərdə əgər infeksiya ocağı oradadırsa, bu proses yenidən nəyir? Təkrarlanır. Burada bir xəstəlik də var. Bexterev xəstəliyi dediyimizdir. Spondilitdir. Bəziləri bunu elə reumatizmin və reumatoid artritin bir
Onurğa forması kimi qəbul edirlər, amma alimin adı ilə buna ehtiroz xəstəliyi də deyirlər. Ən çox cavan orta yaşlı kişilərdə təqərlərin o köndələn çıxıntılar arası olan xırda oynaqlarda, təqər arası disklərdə, təqərə qabrı oynağında, təqərlər arası bağ aparatında rast gəlinir. Oynaq qırdaqları təqər arası disklər parçalanır, orada sapı toxuması formalaşır, metaplaziya prosesi baş verir, sümük toxumasına çevrilir və burada bax dediyimizdə burada da o onurğa hərəkətsiz vəziyyətə gəlir, çatır. Ən erkən əlaməti sakroileiddir, bunun əsas əlaməti və retikinoloji diagnostikada yarım dərəcəlidir. Son etapda gəldikdə xəstənin onurğa sütununa baxanda onurğa sütunu düzlənir. Bənzətmə kimi bunu bambuk çubuğuna bənzədirlər. Bambuk çubuğu, yəni görmüş olur. Deməli bu tək onurğanın zədələnməsinə özünü bir uza vermir, eyni zamanda bəzən daxil üzvlərdə ağız ciyərin və ürəyin zədələnməsi də bu prosesə qoşula bilir. Dəqiq etiologiyası bəlli deyil, müxtəlif infeksiyalar, eyni zamanda irsi genetik faktorlar burada iştirak edir. Digər bir xəstəlik düyünlü periartrit dediyimizdir. Bayaqları dedikdə belə test sualları, imtihan suallarında olur. Kusmal, Meyer dedilərsə, bilin ki, bu hansıdır? Düyünlü periartritdir. Təbii ki, burada da damarlar üstün zədələnməyə məruz qalır. Xüsusilə damarların xarici təbəqəsi üstün zədələnməyə məruz qalır. Patogeniz oxşar bənzərdir. Ləhtib yüksək əsaslıq reaksiyası immun kompleks mexanizmi olur. Burada əsas patomorfoloji dəyişikliklər, böyrək, ürəyin tac arteriyası, müxarifə, sonra qaraciyər baş beyin arteriyaları məruz qalır. Körpə yaşlı uşaqlarda isə daha çox deyilən görə bağırsağı qidalan, nazik bağırsağı qidalan arteriyalarda baş verir. Dediyimiz qaydada da burada damar divarında həm eksudativ toxuma reaksiyası eyni zamanda sonradan proliferativ iltihabı reaksiyaya keçə bilir. Və buradakı üst mərhələdə özünü biruzə verir. Nekrotik olur, nekrotik proliferativ və də proliferativ olur. Gedişatına görə kəskin, yarım kəskin, kronik gedişli olur. Son ilər düyünlü periartriti hətta vasplitlərə ağrı deyirlər. Təbii ki, damar mərkəzi dağılırsa, üz toxumaya gedən qanın miqdarı azalır. İşemiya, faksiya və digər əlamətlərlə özünü biruzə verir. Digər bir xəstəlik isə dermatomiyazit dediyimiz xəstəlikdir. Dermatomiyazit xəstəliyi endo zolaqlı əzəllərinin, ürək əzəlləsinin, eyni zamanda bəzəldə say əzəllərinin sistem şəkildə iltihab zədələnməsidir. Sonradan bu prosesə həm də dəri, dəraltı toxumanın buraya qoşulması baş verir. Hər iki zədələnirsə, bunlara dermatomiyazit deyirlər. Tək əzələ toxuma elementləri zədələnirsə, buna polimiyazit deyirlər. İndi bunlar birincili olur, bir də ikincili. Uşaq yaşlarında olanda bunlara birincili deyirlər. Yaşlı yaşlarda olanda isə bunlara ikincili deyirlər. Etiopatogeniz dəqiq bəlli deyil. Təbii ki, burada yenə immun sistemin homeostazında baş verən dəyişikliklərdir. Yanaşı, məsələn, xərçəng xəstəliyinin olması, yanaşı proseslə paralel getməsi haqqında ədəbiyyat məlumatları da var. Ən erkən əlaməti, üst göz qapağında bənövşə rəngli ləkənin əmələ gəlməsidir. Sonradan bu bütün göz ətraf sahəyə əhatə eləyir və ödəmləşir, şişkinləşir. Göz qanında olur. Deməli, burada zədələnməyə məruz qalan nədir? Ud vaxtı, qırtlaqdır, diafraq məzərləri və göz ətraf əzərlər zədələnməyə məruz qalır. Zədələnmə ilə əlaqədar əzələ toxumasında glikogen itir, toxum elementləri, əzələ toxum elementləri destruksiyaya məruz qalır. Eyni zamanda stromal elementlər də birləşici toxumanın dezorqanizasiyası hesabında zədələnməyə məruz qalır. Bu xəstələrdə ölmə səbəbi nə ola bilər? Ölmə səbəbi onlarda ola bilir. İkinci infeksiyanın qoşulması ilə əlaqədar ağciyərdə bronxopnevmoniyadan ölmə hadisəsi ola bilər. Eyni zamanda bakteri, uzlaq, qırtlaq və diafraq məzərləri iflic olduğundan da bu da iflic səbəbindən ölüm hadisəsi baş verə bilər. Bu oldu dermatomiyazit. Digər bir reumatik xəstəliyinə qısa-qısa deyir də vaksa. Digər isə sklerodermiya dediyimiz. Sklerodermiya dərinin birləşdirici toxumanın sının sistem şəklində dezorqanizasiyası, sklerozlaşması həmçinin daxili üzvlərin zədələnməsi ilə müşahidə olunan kronik gelişimi reumatik xəstəlikdir. Burada dəri elementlərin zədələnməsini görürsünüz. Burada bu
Tabii burada ter, burada kanstesis belki bir yiğit ve git vaziyette de sklerozlaşıptı. Bu sonra derde giden mikroskopik değişikliklerdir. Bileşik toplum elementler bize direniptir. Bu ile burada olan dezorganizasyondan sonra bir de sklerotik proseslerin çöpüdür. Sklerodermiyanın lokal deri formasının hem makroskopik hem de mikroskopik görüntüsü. Bunun sklerodermiyanın emele gelmesi hakkında esas iki fikir var. Birincisi immunoloji nezeriyadır. Bayağı dediğimizde patogenizmden hiç nereden farklanmıyor. İkincisi ise damar nezeriyesidir. Yani bazı alimler fikir geliştirirler ki bu sklerodermiya o şahslarda rast gelinir ki evvelce onların damarında bir patoloji olur. Onlarla da deride bu şekilde değişiklikler ortaya çıkabilir. Diğer bir mülahize ise ondan ibarettir ki burada olan fibroblastlarda, deride olan fibroblastlarda olan mutasyon değişikliği olması hakkında fikirde söylüyorlar. Bak bu prosesin gidişatında çoklu miktarda değilene göre burada anormal birleştirici tohum elementleri emele gelir, kolajen lifler. Bu da tohum elementlerinin parçalanıp dağılmasına sebep olur. Neofibrilogeniz bile adlandırırlar bunu. Yani bir neçe mülazeler var. Bu klinikada iki forması var. Lokal forması ve de difuz forması var. Lokal forması hoş gelişatlıdır. Bazı hallarda o difuz formada geçebilir. Difuz forma tekrar elementleri değil, aynı zamanda sklerodermiyle alakalı da dahlizlerin zerlenmesiyle de paralel şekilde giyilir. Yani sklerodermiyle alakalı hem böyle hem böyle hem de az özellikle böreklerde kesin böyle çalışmazlığı anuriye alınmak olur. Çünkü damarlarda burada tromb kütleler emele gelir. Vaskülit, trombovaskülit şeklinde olur. Bu kronik, burada kesin böyle çalışmazlığı anuriye meydana sürer. Yürekte yine damarlarda baş gelen değişiklikler olabilir. Kronik yürek çalışmazlığı alameti olabilir. Bazı yerlerde ise pnömofibroz alametleriyle özünü bilize verir. Yani bu deriyle yanaşıyor. Eğer dahli yüzlerde zedelenirse artık buna ne derler? Sistem sklerodermiye derler. Bir sindrom da var. Ona ne derler? Sjögren'in kuru sindromu derler. Bu hastalığın gelişatında esas eksokrin bezlerin çalışmazlığı baş verir. Burada esas zedelenmeye maruz kalır. Zedelenmeye maruz kalır. Yani ağız suyu bezleridir, gözyaşı bezleridir, mide bağırsak traktı, mide altı bezi, hatta bronk divarında olan bezler de zedelenmeye maruz kalır. Proses kronik dalgalar geliştirir. Tabii ki birleştirici tohum elementler, stromal elementler zedelenmeye maruz kalır. De etiyolojisi belli değil. Burada da yine infeksiyonların adı çekilir. Aynı zamanda immünoloji hemostazın bozulmasıyla belli şekilde hem burada test daha çok ilaç tip yüksel sosluk reaksiyası kimi özünü neyini bir oza verir. Burada gelen proses ilk növbede stromada birleştirici tohumların dezorganizasyası gelir. Burada iltihap prosesi baş verir. İltihap prosesinin ardından hem misaller neyini sıkılırız. Bu sialadenit dediğimiz diyoruz. Stromada iltihap elementleri var. Bu stromada iltihap elementleri ile alakalı şekilde burada sonradan saplaşma prosesi gelir stromada. Bu saplaşma aynı zamanda sirayet edilir parenhimaya. Parenhimada da saplaşma prosesi gittiğinden burada vezlerin prosesi, vezlerde sekresi prosesi bozulur. Bununla alakalı şekilde ağızda kuruluk alameti olur. Aynı zamanda gözde kuruluk alameti olur. Bir de ki oynaklarda poliartrit alametleriyle özünü bölüze verir. Sjögren'in kuru sindromu ile alakalı şekilde triada şeklinde 3 alamet ortaya çıkabilir. Ağızda kuruluk olursa buna kserostamiya derler. Gözde kuruluk olursa buna kseroftalmiya derler. Aynı zamanda oynak alametleri olan da ise bu yanaş olarak buna ne derler? Poliartrit alametleriyle özünü bölüze verir. Şimdi imtihan sorularında düşebilirler. Sual koyarlar ki bu kurulukla giden, ağızda kurumayla giden hastalıkların adı çekilirse şeridinin kuruma sindromundan başka yazıda kalsın bir hastalık da var. Biz onu stomatoloji kesiyoruz. Mikulic hastalığında adı çekilir. Bu da sialadenit.
Yani imtihan sualında düşebilir. Hiposalivasiya ile yedin hastalıklar hansılara aittir? İkisini seçirsiniz. Şevrenin grup sindromunu bir de seçirsiniz neyini? Mikulis hastalığı dediğimiz. Helalik bu kadar. Bugünkü muhazirəmizin materyalı kısa, lakonik bu kadar. Sağ olun.